kənar müdaxilə bilirsiniz ki, Cənubi Qafqaza təsir edən qlobal güclər var. Ən birinci regional ölkələrdir. Rusiya və təbii ki, İran faktoru daha güclüdür burada. Nəinki Qərb faktoru, tutaq ki, Amerika Birləşmiş Ştatları və yaxud da ki, Avropa İttifaqı. Yəni ki, ikisinlə müqayisə edəcək təsir ehtimalı ilə təbii ki, Rusiyanın, İranın ön planda isə Rusiyanın maraqları. İndiki etirazlarda isə gəlin açıq deyək ki, biz hələ bu etirin həmişə bir erməni mətbuatında, Azərbaycan və dünya mətbuatında da bu etirazların arxasında birbaşa da olmasa dolayıcı yoldan Rusiyanın dayandığı haqqında informasiyalar var. Mən elə gəlir ki, Rus və sülh müqaviləsinin imzalanmasının zənciməsində o etiraz, daxil etirazların müəyyən dərəcədə körükləməsində rol var. Mən deməzdim ki, sona qədər məhz buna fokuslanıbdır Rusiya. Çünki Rusiyanın iki vəziyyəti Ukraynaya görə bir o qədər də uğurlu deyil, amma həm də Ermənistandakı daxili vəziyyəti təhlil edir, görür ki, nə siyasi lider, nə siyasi güc, nə siyasi bir elektorat var xüsus olaraq. Ona görə də müəyyən bir informasiya dəstəyindən o yüzə keçmir. Hər halda xüsusi dəstək də göstərmir ki, sülh müqaviləsi imzalansın.